Bir də xoş gəldik dəyərlı kanal izləyənlərimiz. Hər vaxtınız xeyirli olsun. Bu gün də sizə Abşon rayonu Ramatlı qəsəbəsində 3 sotda inşa edilmiş gözəl bir evi çəkib təqdim edəcəm. Evimizin torpaq sahəsi 3 sot, otaq sayı 4 otaqlı, 2 mərtəbəli gözəl bir tam təmirli evi çəkib təqdim edəcəm. Evimizin həyət hissəsinin çəkimi sizə bəri başdan hamısını təqdim edim. Çəkiliş ortasında ev haqqında geniş məlumatları sizə çatdıracağam. Deməli giriş dərvasasından, dəyərlilər izləyicilər, sol tərəf tərəfdə belə bir yarım tikili, yəni gələcək üçün sanitar qovuşaq, həyat üçün yaratmaq olar. Deməli evimizin torpaq sahəsi 3 so, tər təmiz çıxarış notarial qaydada çıxarışa malik, alqı satqı olunacaq bir sənəddir. Deməli evimiz bağlı, bağçalı, gözəl yaşıl Ağaçlar və güllər, çiçəklərə malik belə bir geniş həyətimiz var. Çəkim sizə təqdim edim. Evimizin həyət hissəsi gördünüz kimi giriş tərəfindən daxil olduqdan sonra pilləkəndən daha bir belə bir əlavə həyət hissəsinə çıxırıq. Həyətdə gözəl ağaçlar, çullər, tüsəklər, meyvə ağacları. Deməli, təəlilizlərlər, evimiz 4 otaxlıq olmaqla tam təmirli, tər təmiz səhətlə çıxarışla, satışa çıxarılıb. Evimizin gördünüz bu pilləkən hissəsinin altı su hovuzu, 4 tonluq su çənidir. Ehtiyat su çənidir. Evimiz çox gözəl, hündür bir yerdə yerləşir. Şəxsi istifadə üçün tikilən bir evdir. Çəkimi sizə təqdim edim. Evimizin həyət hissəsini. Daxıl oq evimizə. Deməli, gözəl belə pilləkənin sol tərəfində güllü çəhli yaşıl lıx olan bir həyəti var. Deməli, daxıl oq dəyərlı izləyicilərimiz, evin içərisini sizə təqdim edim. Deməli evimizə daxil olduq. Daxil olarkən bir də xatırladım. Deməli evimizin satışı tam əşyası ilə satışa çıxarılıb. Evimiz 70%, 80% əşyası saxlanmaqla satışa çıxarılıb. Onu da xatırladım sizə. Dəyərli izləyicilər, gördüyünüz bu mebellər, lüsturlar, nə görürsüzlə? Deməli arı ki 70% əşyalar saxlanılacaq. Kiriş qapısından sağ tərəfdə belə bir gözəl mebel. Garderob. Evimizə tamafon sistemi də var və ikinci mərtəbəyə qalxmaq üçün pilləkən. Birinci mərtəbədə sağ tərəfdə belə bir geniş qonaq otağımız var. Qonaq otağımızın ölçüsünü çəkirəm, baxın. 70% əşyalar saxlanılır. Bir də xatırladım izləyicilərimizə. Gördüyünüz evdə çox şey saxlanacaq. Konsyer, qonaq stol, stolsuq, stol, stol masası. Deməli, konsyer və giriş holdan baş tərəfdə Bəli, bir mətbəximiz var. Mətbəximizin ölçüsü də gördünüz kimi geniş, gözəl təmirli bir mətbəxdir. Mətbəximizin pəncərəsi evin yan hissəsinə baxır, gördünüz kimi. Yan hissədə özünə məxsus bir boş sahədir. 1-ci mərtəbədə bir qonaq otağı, Bir mətbəximiz və sanitar qovşağımız var. Deməli sanitar qovşağına çəkim sizə təqdim edim. Təmirli, gözəl belə bir sanitar qovşaq. Pilləkanın alt hissəsində artıq əşyalar yığmaq üçün belə bir qabdirob da var. Qalxan ikinci mərtəbəyə. Dəyərli izləyicilərimiz. Evimiz şəxsi istifadə üçün tikilib. Bir dəfə təqdim etdim sizə. Ev tam yaşayışlı evdir. Deməli, baxdıq ikinci mərtəbəyə. İkinci mərtəbəyə qalxanda bax belə bir sağ tərəfdə balkona çıxış hissəsi. Ki gördünüz kimi bax çıxıb hissəsini çəkdim, təqdim etdim evimizin 4 bir yanda. Yaşayışlır, sakitdir məhəllədir. Bütün kommunal xidmətlər mövcuddur. Qaz, su, işıq 24 saat fasiləsiz. 2-ci mərtəbə xoldan paylanılan otaqlar. 3 yataq, yataq otağımız bağlanır. 1 yataq otağı pəncərəsi həmin öz həyətinə baxır. Evet, nə çəkim göstərim bir daha. Yataq otağının birini çəkdi, çəkdik, keçək digər yataq otağımıza. 3 yataq otağımız var, ikinci məktəbədə. Bu digər yataq otağımız hərsinin geniş. Və bu digər yataq otağı uşaq yataq otaqlarıdır. Hazırda satdırım. Bu yataq otağının da pəncərəsi yenə evimizin yan hissəsinə baxır. Dəyərlil kanal izləyicilərimiz. Deməli, evimizin qiymət məsələsinə keçək. Evimizin qiyməti çox gözəl bir qiymətə satışa çıxarılıb. 70-80% əşyalar saxlanılır. Heç bir əşya götürülmür. Deməli, evimizin qiyməti 110 min manata tər təmiz çıxarışla notarial qaydada alıb-satqı al olmayacaq sənədlərə malik bir sənədləri var. Qiyməti 110 min manat təklif olunur. Real alıcılara endirim təklif olunur. Real alıcılara endirim təklif olunur. Sahibi tərəfindən gəlib baxa bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bildirimlər açıq tutun. Belə gözəl evlərimiz saçı-saçı çıxdıqca xəbərdar olasınız deyə Sağ olun, Allah hamdına.